Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğludur. Mir Mahmud bəy, xoş gəlmisiniz. Sağ olun Elçin bəy, təşəkkür. Mir Mahmud bəy, başlayaq son zamanlar rəhbəri olduğunuz Klassik Xalq Cəbhəsi Partiyası ətrafında baş verən mübahisəli məsələlərdən. Partiyada nə baş verir və namizədliyinizi irəli sürəcəksinizmi? Mən başlanğıcdan sizin tamaşaçılarınızı salamlayıram. Kanal 13-ə təşəkkürümü bildirirəm. Bu kanal Azərbaycanın problemləri ilə məşğul olur və Azərbaycanın problemlərini öz çərçivəsində, öz qabiliyyətində müzakirəsini və həllini istəyir. Klassik Xalq Cəbhəsi Partiyasının daxili məsələləri məncə Kanal 13-ün müzakirə mövzusu olmalı deyil. Və tamaşaçıları da bu qədər maraqlandırmaz. Adi cari işlərimizlə məşğuluq və gündəlik işlərimizi görürük. Təşkilatımızın ətrafında baş verənlərin əsas səbəbi mənim açıqlamalarımdır. Yəni, bir xeyli müddət öncə, bir il bundan qabaq, xüsusi olaraq heç vaxt xırdaq məşğul olduğum, amma heç vaxt efirə çıxartmadığım yazılarımı çıxartmışam. Bir neçə yazı yazmışam. Bu 16-cı il aprel şəhidləri ilə bağlı olub, Azərbaycanın daxili siyasəti ilə bağlı olub və nəhayətdə həm də Azərbaycan ən mühüm problemi, Qarabağ probleminin həlli ilə bağlı, hakimiyyətin yaratma siyasəti ilə bağlı olub və üstəgəl bu siyasətin nəticəsi olaraq Azərbaycanın bugünkü günü, ortalıqda olan bugünkü günü olub. Və mən də xüsusi olaraq qeyd eləmişəm ki, Azərbaycanda demokratiyanın da, Qarabağda demokratiyanın da, sülhün də bərqərar olması, Qarabağın Azərbaycan torpağı olmasının əsas keçid nöqtəsi Azərbaycan əsgərinin silahıdır. O silahla orada sülh də bərqərar olacaq, antiterror əməliyyatı da keçiriləcək, demokratiya da bərqərar olacaq. Hər şey o Azərbaycan əsgərinin əzmindən, qələbəsindən asılıdır. Və bundan əlavə başqa bir tezisim olub. Bundan bağlı xaricdən, daxildən Azərbaycan əleyhinə olan qüvvələr birləşiblər. Bundan əlavə də həm də Azərbaycanda bu istiqamətdə milli təşkilat olaraq Klassik Xalq Cəbhəsi Partiyasına uzanan əlləri kəsəcəm demişəm. Və bundan sonra bu proseslər başlayıb. Bunlar da ötəri bir prosesdir, ötüb keçəcək, gedəcək. Namizədliyimlə bağlı Azərbaycan Xalq Cəbhəsinin, Azərbaycan Xalq Cəbhəsi Partiyasının və Klassik Xalq Cəbhəsi Partiyasının ardıcıllığına ona görə deyirəm ki, biz bu zaman-zaman bu adlarla fəaliyyət göstərmişik, siyasi fəaliyyətimiz bu olub. Təcrübəsində hər zaman yalnız qurultayda namizəd irəli sürmək olub. Bu da qurultayın daxili işi olub və salam. İndiyəcən təcrübədə qurultaydan başqa, yəni qurultay başlayır və hesabat olur və s. namizədli irəli sürür. Təcrübə bu olub. Bu təcrübədən daimi çıxış eləmişik və bu məsələ də qurultayın günü təyin olunanda və qurultay başlayanda inşallah olacaq. Olacaqsa olacaq, olmayacaqsa olmayacaq, olacaq yəni belə deyil. Yəni nə olacaqsa qurultayda olacaq. Birdən-birə Oktay Gülalıyev ilə münasibətlərinizin kəskinləşməsinə səbəb nə oldu? Mən bu məsələnin efirdə müzakirəsinin tərəfdarı deyiləm və sizə də təşəkkür edirəm. Hesab eləyin ki, bu sualı mənə vermədiniz və mən də bu sualı eşitmədim. Amma tamaşaçılardan da ona görə üzr istəyirəm. Mən daxili məsələmi, öz təşkilatımın daxili məsələsini belə bir teleməkanda, xüsusilə təcrübəsi belə olan teleməkanda müzakirəsinin qəti əleyhinəyəm, tərəfdarı deyiləm. Bu Kanal 13 ANS nəzər nöqtəsi deyil. Mənim üçün elədir. Sizin üçün başqadırsa, başqa məsələ. Qarabağ mitingindən danışaq. Növbəti miting nəzərdə tutulubmu? Bu gün mənindir. Bizim görüşümüz bir neçə dəfə təyin olunub, alınmayıb. Buna təşəkkür edirəm. Nəhayətdə də alınıb. Bəlkə də biraz da bundan qabağa da bir telefon danışığında bir qanqaracılığı da oldu. Yəqin sizin də bundan məlumatınız var. Mən hal-hazırda Qarabağ komitəsinin toplantısından gəlirəm. Biz deməli, ötən həftə bütün siyasi partiyalara, bu komitədə təşkil olunmayan bütün siyasi partiyalara müraciət haqqında qərar qəbul edədik. 18 siyasi partiyaya və ictimai xadimə müraciət olundu. Onlardan yalnız bugün biri gəlmişdi. Birinin mətbuatda, mediada açıqlaması var, birinin də bir cür açıqlaması var. Və bugün biz onlarını dəvət eləmişdik ki, növbəti bircə mitingin müzakirəsi, vaxtının təyin olunması, müzakirəsi və s. bunu birlikdə müzakirə edək. Bunlar müsbət reaksiya olmadı. Dediyim kimi gələn də vardı. Əksəriyyət gəlmədi və mesajlar oldu. Bugün biz komitədə qərar qəbul elədik. 24 noyabr 2018-ci ildə
deməli növbəti mitinqin günü və saatı təyin olundu. Saat 15:00-a. Bununla bağlı da gələn həftə aidiyyəti qurumlara müraciət olunacaq, imzalanacaq, sənəd göndəriləcək. Yəni elə isti-isti ilk olaraq siz bunu yəfərə verdiniz. Mir Mahmud bəy, necə düşünürsünüz? Bu cür maştablı bir miting daha izdihamlı olmalı deyildimi? Daha izdihamlı olmalı idi. Amma kasıbın olanından, yəni Azərbaycan cəmiyyəti bu gün nə gündədir, o günə salınıb ki, belədir. Cəmiyyətdə insan haqları ilə bağlı məsələlər, siyasi məhbuslar məsələsi, problemlər və s. sıxıntılar, qaçqınların, köçkünlərin özlərinin problemləri və s. Və cəmiyyət uzun zamandır ki, sıxılmış bir vəziyyətdədir. Və bu sıxılmış vəziyyətdə də bu əslində 29 sentyabr mitinqi əleyhdarlarının da, tərəfdarlarının da, təşkilatçılarının da proqnozlarını yumşaq desək alt-üst elədi. Yəni, indiyə qədər belə, düzdür, hamının gözləntisi nəzəri cəhətdən belədir ki, daha çox adam olmalıdır. Bu daha çox adam üçün daha böyük meydan olmalıdır. Azadlıq meydanı olmalıdır. Siz bilirsiniz, azadlıq meydanının indi özünü azad eləmək lazımdır. Azadlıq meydanı nə bilim Formula 1 üçün, təmir tikinti üçün, təkər təmiri üçün belə də o yarışların keçirilməsinə görə filandır. Ona görə bağlanıbdır. Və azadlıq meydanının özünü azad eləyib təbii ki, daha böyük miting keçirmək olar. Amma hər halda indi bu gün bu reallıq, Azərbaycan reallığı buydu ki, bu da oldu. Yəni amma daha çox olmalı idi. Hər kəs də bunu elə hesab eləyir, biz də belə hesab eləyirik. Amma budur, olan budur. Həmişə icazəli və qapalı mitinqlərin əleyhinə olmuşsunuz. Bu dəfə şəhərin mərkəzində icazəli mitinqə niyə dəstək verdiniz? Bu mitinqin keçirilməsi bu bir iqtidar müxalifət mitinqi deyil, bu Qarabağ mitingidir. Qarabağ mitingi ilə bağlı bu komitədə olan insanların fikirləri, mövqeləri, siyasi dünya görüşləri, məsələlərə baxışı, Qarabağ probleminin həlli ilə bağlı sülh yolu ilə, hərbi yolu ilə həll olunması, bu dilemmalar və s. hakimiyyətə münasibəti, hakimiyyətin yəni məsafəsi və s. bu məsələlər hamısı göz önündədir. Bizim bir-birimizə orada olanların münasibətinə nasıl olmayacaq? Hər zaman vurğuladığım bir məsələ var ki, bizim torpağımıza, vətənimizə, dövlətimizə, suverenliyimizə vahid bir münasibətimiz, mövqeyimiz olmalıdır. Yeri gəlmişkən həm tamaşaçılar üçün maraqlı olan, həm də sizin üçün maraqlı olan bir faktı deyim ki, 1993-cü ildə milli hökumət, Elçibəy hökuməti qiyam yolu ilə devriləndən sonra Elçibəy Kələkidə olanda xüsusi tapşırdı ki, Azərbaycan Xalq Cəbhəsi, biz hələ 2 ildən sonra Xalq Cəbhəsi partiyası olacağıq, qərar qəbul elədi idarə heyəti. Qarabağ məsələsində, dövlət məsələsində, torpaq, suverenlik məsələsində iqtidar müxalifət münasibəti mövqeyi yoxdur. Biz vahid mövqedən çıxış eləyəcəyik. Həmin qərarımız bu gündə qüvvədədir. Biz buna görə də bu mitingin icazəli olmasını və həm də hakimiyyətdən də bu mitinglə bağlı bir baxışların olmasını istədik, bunu da aldırdıq. Fikir verdisə, miting ərəfəsi nələr oldu? Hakimiyyət yönlü bəzi partiyalar, bəzi millət vəkilləri mitingə dəstək verdilər. Sonra hakimiyyətin münasibəti dəyişdi. Sonra indi daha bu mitingə müzakirələr gedir. Parlamentdə də epizodik də olsa bu məsələlərə bir baxış oldu. Və danışıqlara mane olmaq məsələsini gətirdilər önə və 25 illik siyasətə dolayısıyla yolundan haqq qazandırdılar. Bu 25 illik siyasət Azərbaycanın problemini, Qarabağ problemini həllinə yox, o problemin konservləşdirilməsinə xidmət eləyir. Bu yaratmaz siyasət Azərbaycan problemini həll eləmir, problemi gələcək nəsillərə saxlayır. Bir nəsil keçdi, ikinci nəsildir. Heydər Əliyev dövründə həll olunmadı, indi İlham Əliyev dövründə həll olunmur. Və görürsünüz, Ermənistanda nələr baş verir, nə cür hakimiyyət dəyişikləri baş verir, məsələlərə baxışlar dəyişir. Azərbaycanda isə bu bir donmuş bir baxış var və bu baxışı da dəyişdirmək lazımdır. Buna görə də hər halda mümkün olan nədirsə onu əldə eləmək və bu mitingə getmək qərarına gəldik. Bunu da birgə müzakirə elədik və mənə gəlir ki, nəticəmiz də doğru oldu. Bəy, biz müzakirə saatində qonaq çağırmamışdan qabaq Facebookda təqdim edirik və izləyicilərimizin hər hansı bir sualı olduğunu soruşuruq. İzləyicimizdən biri təkrar etmək istəyirəm ki, biz yəni ki bu izləyicinin sualıdır, kanala heç bir aidiyyəti yoxdur. İzləyicimizdən biri sual verir ki, Mir Mahmud bəy 2013-cü ildə Bakı-Şirvan klanından bir nəfərlə görüşüb. Tamaşaçımız bilmək istəyir ki, bu görüşdə hansı məsələlər müzakirə olunub? Bu tamaşaçı anonim olduğuna görə,
Bu sual da mənə heç belə aidiyyəti olmadığına görə. Mən klanlar, zatlar bilmirəm belədir. Adamı əgər bilirsə, adını da desin. Mən də görürüm ki, doğrudur mu, belə bir görüş olub, yoxsa olmayıb. Və onda da cavab verirəm. Mənim görüşlərim şəffafdır. Görüşlərimdə nə müzakirə olunursa, hər hansı bir məsələ müzakirə olunursa, o məsələni məniyyət, təşkilat, siyasi məsələdirsə, o təşkilatla müzakirə olunmamış ola bilməz, istər nəticəsi, istər və s. Belə bir görüş olmayıb, olubsa o tamaşaçı, o anonim tamaşaçı, o saxta profillər filanlar var da sosial şəbəkələrdə nə qədər istəsən və kim nə qədər istəyir deyir. Bu qədim Sovet zamanında, dırnaq arası qədimdə bir Sovetski küçəsi vardı, bu Sovetskinin yetirmələri vardı, burada da bir tində dayananlar olardı və onlar danışardılar filan, qeybət qırardılar, eləyərdilər istər hansı cinsdən olmasına sunaraq. Bizim sosial şəbəkə o qeybət, o tin qeybətindən o tərəfə keçməyib. Dünyada sosial şəbəkə ilə çox şey həll edəmək olur. Azərbaycanda ancaq qeybət və qarşılıqlı ittihamlar şəbədə qoşmaq, belə də hörmətdən salmaq və yaxud adamı hörmətə mindirmək filan belə məsələlər olur. Son olaraq bir də təkrar olaraq soruşum. Dediyiniz kimi siz demişdiniz ki, bir daha namizədliyinizi irəli sürməyəcəksiniz. Bu məsələ kontekstdən çıxarılmış bir məsələdir. Mən yəni imkan da var, texniki imkanlar da var. Yox, yəni o cümləni qulaq asa da bilərlər. O cümlədən istifadə edənlər onu gözəl bilirlər. Nə üçün istifadə edirlər, onu da gözəl bilirlər. O cümlə durur, o cümlənin video yazıları var, filan var. Yəni o çıxışda deyilən bir məsələdir. Buradan hər kəs öz istədiyini çıxarıb. Sizə indi bizə qulaq asanlar deyəcəklər, məsələn, biri deyəcək ki, görürsüz sualdan yayındı, qaçdı, o suala cavab verməli. Bu sualdan belə keçdi, filan elədi belə. Yəni biz var, üzr istəyirəm, qarşında hədəfim var. Məsələn, əgər birinci sual Qarabağla bağlı olsaydı, daha dolğun olurdu. Amma birinci sual indi Daniyəsən vəlvələdən, zəlzələdən belədir. Və ona görə də indi deyəcəklər ki, hə, bunun arxasında gizlənir. Kim nə deyir desin? Hədəfin bəlli olduğuna görə, təşkilatın bəlli olduğuna görə, məqsədin və özün də, liderin də bəlli olduğuna görə yürüyürsən o yolu və səslər də gəlir, müxtəlif səslər, bütün canlıların səsləri gələ bilər. Təbiətdə olan bütün səslərin harmoniyası da gələ bilər. Bu bizi saxlamamalıdır. Yürüməliyik, getməliyik və bizim böyük bir problemimiz var. Bizim indi nə daxildə, nə təşkilat daxilində, nə cəmiyyət daxilində düşmən axtarmağa, qarşı durmağa etməyə və s. haqqımız yoxdur. Kimsə özündə haqq bilirsə, Allah işinə vand eləsin, buyursun, eləsin. O da onun işidir, o da onun haqqıdır. Kim kimi söyürsə, söyməsə yaxşıdır. Söyür də söysün. Və məsələlər yəni o qədər qlobaldır və o qədər böyükdür ki, burada təşkilat məsələsi müzakirə olunmur. Biz ona görə də təşkilat fövqündə duran, bütün təşkilatların fövqündə duran bir məsələ ilə məşğul olmaq istəyirik ki, biz də deyək ki, gecdir də belədir, amma həmişə məşğul olmuşuq da. Yəni Qarabağ məsələsi hər zaman bizim gündəmimizdə olub, amma nəyiniyək ki, biz həll edə bilməmişik. Nəyiniyək ki, bizim əskərimizin döyüşdə, 16-cı ilin aprelində döyüşdə əldə edədiyini danışıq masasında Azərbaycan hökuməti uduzdurur. Nəyiniyək ki, Mübariz İbrahimov kimi əskər var, Mübariz İbrahimov kimi əskərə komanda verən komandir yoxdur, sərkərdə yoxdur. Ali başkomandan bu əmri vermir. Amma adam öz fəaliyyətlə məşğul olur, belə demək mümkündürsə, hesab eləyir ki, missiyası budur. Atasına, anasına məktub yazır, gedir, hücum eləyir və boynunun borcunu yerinə yetirir, şəhid olur. Öz qarşısında, özünün boynuna düşən neçə nəfəri öldürmək lazımsa o qədər öldürür, amma Azərbaycan ordusu bunu eləmir. Hə, bunları fikirləşəndə, deməli, biz şəxsi məsələlərimizi tamamilə qatlamalıyıq, arxivə göndərməliyik filan. Nə üçün? Ömür də qısadır. Və kim bilir kimin ömrü nə qədərdir filan və bu ömürdə də, bu qısa ömürdə də müəyyən iş görmək lazımdır. Təəssüf ki, Azərbaycanda bu yoxdur. Biz ancaq dedikodu, mən ora baxıram, gözəl müzakirə saati qonaqlara baxıram belə və gözümün qabağında bunların hamısı gəlir, hamısını tanıyıram, hamısı ilə bu və digər dərəcədə münasibətlər olub filan olub. Azərbaycanın günü də orada əks olunan əslində, Azərbaycanın reallığı da orada əks olunan. Amma bu Azərbaycan reallığından çıxış eləyən varmı? Bu reallıqları dəyişdirmək və Azərbaycan naminə dəyişdirmək istəyən varmı? Var idi Əbülfəzilçi bəy. Hamını da birləşdirirdi. Onun əleyhinə gedənləri də bir sırada onlarla da otura bilirdi. Və bu işi görürdü və bütün Azərbaycan məsələsini gündəmə gətirirdi. Amma indi bütün bu məsələlər hamısı qalıb arxada, tarixdə. Vaxt ayırıb suallarımızı cavab verdiyiniz üçün sizə təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Sağ olun. Allah razı olsun. Çox sağ olun. Tamaşaçılara da təşəkkür edirəm. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, müzakirə saatının bugünkü qonağı Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu idi. Sağ olun, salamat qalın.